Tələ düzlükdə təqsirləndirilən Ayxan Məmmədlinin cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əhməd Quliyevin sədrliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökuməsasən Ayxan Məmmədli 7 il azadlıqdan məhrum edilib. İttihama görə Ayxan Məmmədli bir neçə nəfərin etibarından sui-istifadə edərək onlardan pul alıb. Təksirləndirilən şəxs aldığı pulları 10-15 faizlə geri qaytaracağını deyib. Ayxan Məmmədli zərər çəkmiş şəxslərə sosial evlərdən mənzil almaq, həbsdən adam çıxarmaq, tibb sertifikatı almaqla bağlı vədlər verib. O, ümumilikdə 300 min manattan artıq pulu dələduzluqla ələ keçirməkdə ittiham olunur. Təksirləndirilən şəxs ifadəsində zərər çəkmişlərinə Şəriətinin dedikləri ilə razılaşmayaraq, Dəymiş Siyanın çoxunu geri qaytardığını deyib. İttihamda o da qeyd olunub ki, Ayxan Məmmədli Airbi telekanalının aparıcıları Elgiz Əkbər və Xoşgədəm Hidayətqızının adından istifadə edərək zərər çəkmişlərdən pul istəyib. Zərər çəkmiş şəxs Gülşən Seyidova istintaqda deyib ki, Ayxan Məmmədli söz verib ki, Xoşgədəm Hidayətqızı onun down sindromlu nəvəsini başqa ölkəyə müalicəyə göndərəcək. Bunun müqabilində ondan 3000 manat pul alıb. Həmin pulu da sələmlə geri qaytaracağını deyib. Məhkəmədə məlum olub ki, cinayət işi ilə bağlı Xoşqədəm Hidayətqızı da istintaqda ifadə verib. Aparıcı onun adından deyilənləri təksib edib. İttiham olunan şəxs Elgiz Əkbərin aparıcılıq etdiyi verlişdə çalışdığını desə də, onun və Xoşqədəm Hidayətqızının adından istifadə etdiyini boynuna almıyor.